Bugün səhər saatlarında Marinyola şəhərinin Rustaveli küçəsində avtomobil məktəbli qızı vuraraq ciddi xəsarət yetirib. Qəza hadisəsi Marinyola şəhərinin 3 nömrəli məktəbinin yaxınlığında baş verib. Şahidlərin 24 News-un əməkdaşlarına verdiyi məlumata görə 12 yaşlı məktəbli qız yolu qarşı tərəfə keçən zaman BMW markalı avtomobil 12 yaşlı qızı BMW markalı avtomobil vurub. Baş vermiş hadisə nəticəsində uşaq başından xəsarət alıb. Zərər çəkən dərhal xəstəxanaya yerləşdirilib. Əraziyə gələn polis patrul xidməti faktla bağlı araşdırmaya başlayıb. Avesi klinikasına aparılan məktəbli qızın vəziyyəti isə hal-hazırda qənaət bəxşdir. Klinikadan verilən məlumata görə az yaşlı qızın çanaq sümüyü sınıb. 4-5 gün müşahidə altında müayinə və müalicə olunduqdan sonra evə buraxılacaq.